ə bəzi vaxtlar insan görsən bir qarşı tərəfi, həyat yolaşının şəxsiyyətini sındırar, belə deyək, qürurunu sındırar. Bax bu cür söz qohumun yanında, dostun, tanışın yanında. Yox, bu tərəfdən də ola bilərdi, kişi qadını. Və bu cürün adı var. Əlbəttə ki, evin ruzusunu da göz çökər aparar, evin bərəkətini də götürər aparar o evdə. E, mənəvi abuhava da olmaz, mənəvi hal da olmaz. Bəzi vaxtlar e, bax bu cür nə hallar, səbəbi odur ki, dualar deçkidib Allahın dərgahına yetişməsin. Səmaların qapıları bağlanır bəzi yerlərdə. Baxım köməndən ayə deyimsə, səma kəlməsi Qurani-Kərimdə iki cür işlənib. Bir adi səma, dünya səması nədir? Zinətləndirdik ulduzlarla. Bir deməli səma ibarətdir bu dünyadakı səmadır. Bir dənə də səma var ki, o ibarətdir mənəvi səmadır. Allah Qur'anında buyurur ki: "Fis sema'i rizqukum, sun ruzulanızdır semalardadır." Yaxşı. Bir ayədə buyurur ki: "La tutfatta lahum abwabus sama." O semanın qapıları bağlıdır. O mənəvi semanın qapıları bağlıdır. "Allazina kazzabu bi ayatil lah wa istakbaru anha." Kimə bağlıdır? Allahın ayələrin dananlara və təkəbbürlük edənlərə, istikbar edənlərə. Deməli mənəvi semanın qapıları bəzi vaxtlar nə olur? Bağlanır. Mənəvi səmanın qapısı bağlansa nə olur? Nə dua qalxır, nə rəhmət düşür. Biz bəzi vaxtlar əməllərimizlə Allahın o mənəvi səmalarının qapılarını bağlayırıq. Ona görə nə duamız Allah'a ucalır, nə özümüz məraca yüksəlirik, nə xüsusi rəhmət enir aşağıya. Bu mühüm məsələlərdən biridir ki, bulara diqqət etmək lazımdır ki, evdən bərəkət çəkilməsin.